Avropa Ligasının ilk turunda Tottenham'a məğlub olan Qarabağ növbəti maçda İsveç çempionu ilə üz-üzə gələcək. Köhlən atlar Tofiq Bəhramov adına Respublika stadionunda Malmö'nü qəbul edəcək. Uğursuz İngiltərə səfərindən sonra Premier Ligada sabahla qarşılaşan və 3-2 hesabı ilə qalib gələn Qarabağ çempionatda liderliyini davam etdirir. Lakin Ağdam komandasının son 3 Avrokubok görüşündə gol vurmaması, eləcə də müdafiədə diqqətsiz oyunu narahatlıq yaradır. Bundan başqa bəzi futbolçular hələ də bərpa prosesini davam etdirərək əvvəlki formalarını qaytarmağa çalışırlar. Tərəddüdlər yaradan daha bir məqam Malmö'nün son vaxtlar İsveç çempionatında inamlı çıxışıdır. Bu kollektivin Qarabağ kimi Avropa Ligasında ilk maçını uduzduğunu da nəzərə alsaq, Bakıdakı oyunda favoritin olmadığı aşkardır. Bütün negatif amillərə baxmayaraq, köhlən atların bu qarşılaşmada sona qədər mübarizə aparacağına inanır və komandamıza qələbə arzulayırıq.